Bir tərəfdən işçi qüvvəsi, digər tərəfdən texnikalar işləyir. Bütün bunlar cəbhə kəndlərində aparılan yaz hazırlığındandır. Hazırlıq işləri 4 rayonun 57 min suvarılan sahəsini su ilə təmin edən Axstafaçay hidroqovşağının sağ və sol magistral kanallarında aparılır. Qazax rayonunun düşmənlə sərhəddə yerləşən Daşsalahlı, Ürkməzli, Xanlıqlar, Ağköynək kəndlərindən keçən iri tutumlu su ötürücü kanal qısa müddətdə təmizlənərək su istifadəçilərinin ixtiyarına veriləcək. Əsasən iti texnika lil qatını bir əraziyə toplayaraq daha sonra ekskavatorlar vasitəsilə yük maşınlarına toplanır və ərazidən kənarlaşdırılır. Artıq bir neçə gündür ki, təmizlənməsinə başlanan 59 kilometrlik sağ magistral kanalının Şəmkir ərazisi təmizlənib. Hazırda isə Tovuz Qazax və Axstafa rayonlarında təmizlənmə paralel aparılır. Fermerlər təmizlənmənin su artımına böyük təsirinin olduğunu deyirlər. Təmizlənmə işləri ilə yanaşı həm də kanal üzərindəki keçidlər də hazır vəziyyətə gətirilir. Kanalda çirkablıq yaranmasının əsas səbəblərindən biri də Ermənistandan axıdılan tullantılardır. Kanallarda təmizlənmə zamanı 500 metrdən uzun olan su ötürücüsü 6 duker xüsusi üsullarla təmizlənir. 1971-ci ildə inşa edilən Axstafaçay hidroqovşağı 120 milyon kub metr su tutumuna malikdir. Ambara suyun yığımı Ermənistan ərazisindəki dağlardakı qar vasitəsilə həyata keçirilir. Nəzərə alsaq ki, son vaxtlar yay fəsli quraq keçir, demək suvarılan sahələrin kanal suyuna ehtiyacı bir o qədər çox olur. Ambar rəisi 7 aydır regiona yağıntının yağmamasına baxmayaraq, hazırda Axstafaçayı vasitəsilə göldə 15 milyon kub su toplayıb. Amma bu rəqəm qarşıdakı aylarda daha da çoxalacaq. Təmizlənmə işləri əsasən qış fəslində çox sürətlə aparılır ki, suvarma mövsümünə qədər yekunlaşsın. Qeyd edim ki, hidroqovşaq 4 rayonu suvarma su ilə təmin edir, eyni zamanda Qazax şəhərini içməli su ilə təminatında da rolu böyükdür. Süleymanov Ayaz, 5 hektar ərazi var. Suvarma şükür yaxşı olsa, yaxşı güclü məhsullar gözləyirik. Kanal işlənir. Gələcəkdə belə düşünürəm ki, güclü taxıl sahələrimiz, fındıq bağlarımız, yonca sahələrimiz yaxşı suvarma ilə təmin eləyəcəyik, güclü məhsul götürəcəyik. Hidroqovşağın rəisi Nəsibov Yusif. İkidə suyu verilənə qədər tamamilə kanalı bütün uzunluğu bu ildən təmizləmək, mexaniki, elektrik avadanlıqlarının hamısını nizam vəziyyətə gətirmək, istifadəçilərin vaxtında tələbatını ödəmək. Dükerlərdə lillənmə halları olur, biz kiçik yarabacıqlar düzəltmişik, onları mexanizm vasitəsilə atırıq dükerlərə, lillənməni aradan qaldırırıq. Hazırda ambarda 15 milyon kub su vardır, ötən ilə müqayisədə demək olar ki, eyni rəqəmdir. Ötən il 94 milyon kub su toplamışdıq, demək olar ki, tələbatı əsasən ödədik. Bu ildə o gözləntini gözləyirik, dağlarda kifayət qədər qar örtüyü vardır, azca yağış üstə düşsə, bizim ambarımızın dolma ümidi çox və çoxdur. Ona görə də sifarişçiləri, su istifadəçilərini əmin eləmək istəyirəm ki, ambarımız dolacaq, onların tələbatını yetərincə ödəyə biləcəyik.